Tamam, hər vaxtınız xeyir olsun əziz izləyicilərimiz. Bugün sizə cəmi 53 min manata 3 otaqlı həyət evimizi təqdim etmək istəyirəm. Evimiz yerləşir Sabunçu rayonu Zabrat qəsəbəsi 118 saylı marşrut yoluna çox yaxın məsafədə. 2 sotdadır, yerdən 7 daş hündürlükdə tikilib. Gördüyünüz kimi evin həyəti tamit daşla döşənilib. Sağ və sol tərəfindən evin arxasına keçmək mümkündür. Qazı suyu işığı daimidir, evin bütün kommunal xətləri var. Sol tərəfindən evin padvanına girişi qoyulub, həmçinin də çardağına girişi var. Bu evin dəhlizidir. Sağda yerləşir evin mətbəxi. Evin dörd tərəfi də qoşadaşının tikilib. Kombi xətləri çəkilib. Aburları vurulub. Evin altı beton üstü kəmərdir. Qiyməti cəmi 53 min manat. Sənədi isə bələdiyyə qeydiyyat yoludur. Əlavə məlumat üçün buyurub zəng edib məlumat ala bilərsiniz. Bu evin yataq otaqları. Evimizin ümumi sahəsi 100 kvadrat metrdir. Bu da sonuncu yataq otağı. Videomuzu sonunda izlədiyiniz üçün təşəkkürlər. Və onu da qeyd edim ki, evimizin sənədi bələdiyyədir.